Proqramımıza davam etdirir, hörmətli tamaşaçılar. Əlbəttə ki, uğurlardan qazanılan nailiyyətlərdən danışırıq, amma idman növlərində qazanılan nailiyyətlər o qədər çoxdur ki, yəni bütün idman növlərində təmsilçilərimiz ölkəmizi o qədər uğurla təmsil edirlər ki, əslində həmin o nailiyyətləri çatdırmaqda da müəyyən çətinliklər olur, amma biz çalışırıq ki, bütün bu informasiyaları formalaşmış şəkildə sizə təqdim eləyək və studiyamızın qonaqları var, hörmətli tamaşaçılar. Elə hər birimizin bəli, artıq qeyd olunduğu kimi əslində bütün idmançılarımız qalibdir. Doğrudan da hər kəs yüksək nailiyyətlər qazanır və elə telekanallarımız vasitəsilə də sizə təqdim olunan yarışların qalibləri artıq studiyamızda da bu dəfə mövzumuz ağır atletika olacaq və bir neçə gün öncə elə qazanılan nailiyyətlərdən, qazanılmış medalların təəssüratlarından danışacağıq və artıq təqdimata keçə bilərik. Bəli, böyük məmnuniyyətlə qonaqlarımızı təqdim edək ki, daha sonra onların təəssüratlarını da öyrənəcəyik. Qonaqlarımız Ağır Atletika Federasiyasının baş katibi Rizvan Rəsulov. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz və qalib idmançılarımız da bu səhər bizimlə bərabərdilər. Anastasiya İbrahimli, Səbinə Əzimova və Elnarə Abbasova. Salamlayırıq hər birinizi və təbrik edirik. Uğurlar arzuluyuruq və Rizvan müəllim, təbii ki, söhbətimizə də sizinlə başlayacaq. Bilirik ki, hələ yarışlar davam edəcək bugün və sabah, amma bu 3 gün ərzində bizim atletlərimizin qazandığı uğurlar 1 qızıl, 2 bürünc medal. Təəssüratlarınızı bilmək istədik, buyurun. Təəssüratlar əlbəttə ki, çox nikbindir. Biz bu yarışa demək olar ki, tam heyətdə qatılmışıq, yəni 8 qadın və 8 kişi bir heyətində. Artıq deməli, bugün bugünə deməli olan bizim deməli nəsələrimiz bəllidir. Bir qızıl, iki bürünc medal. Bu da əsas deməli bizim ilk günlə deməli qadınlarımızın çıxışı ilə, yəni əldə olunub. Bəli. Əlbəttə ki, bu böyük bir nailiyyətdir və bu böyük nailiyyətə də gedən bir yol var ki, bu yəni çox böyük bir əzab-əzətli yoluydu. Yəni qızlarımız artıq neçə müddətdir ki, ciddi hazırlıq prosesi keçirdilər. Federasiya tərəfindən, federasiyanın rəhbərliyi tərəfindən konkret olaraq onların hazırlaşması istiqamətində daha ciddi işlər, yəni görülmüşdü. Bu da öz bəhrəsini verdi. Həm taktiki, həm texniki, həm psixoloji, bəli, həm də fiziki deməli cəhətdən idmançıları biz çalışdıq ki, yəni yarışa hazırlayaq. Və bu istiqamətdə də əlbəttə ki, federasiyanın rəhbərliyi başda olmaqla məşqçilərə də biz öz minnətdarlığımızı bildiririk ki, ən əsas deməli burada ağırlıq necə deyirlər, bütün deməli yükü özlərinə götürən məşqçilər oldu və idmançılar da onların inamını, federasiyanın inamını, Azərbaycanımızın inamını doğrultdular. Və Rizvan müəllim, təbii ki, mövzudan danışırıqsa, bizi ən çox sevindirən məqamlardan biri də rekordun vurulması oldu. Əlbəttə ki, rekord dedikdə də artıq Anastasiya İbrahimli yada düşür. Həqiqətən də bu çox sevindirici bir məqam idi, həyəcanla izləyirdik və elə oldu ki, qazanıldığı nəticələrdən sonra öz rekordunu təzəliyə getdi Anastasiya İbrahimli. Elə əvvəlcə sizin fikirlərinizi önəni bu haqda, daha sonra Anastasiyanın özünü müraciət edəcək. Mən deyərdim ki, ümumiyyətlə, deməli, İslam İdman federasiyaları İslam demək ölkələrinin deməli bu federasiyası, hansı ki bu deməli oyunları bizim Azərbaycan təşkilat komitəsində bir yerdə təşkil edib. Bu təşkilat artıq deməli bizdə 4-cü İslam oyunlarıdır və bu İslam oyunlarında da normativ idman növləri konkret deməli rekordlarla, yəni o yadda qalır və ağır atletikanın özündə də yəni bu artıq İslam oyunlarının rekordu sayılır. Və bu rekord da əlbəttə ki, Anastasiya İbrahimli digər deməli ölkələrin idmançılarından birbaş deməli güclü olduğuna görə, yəni ona çatmaq, yəni çox əlbəttə ki, çətin oldu. Mən deyərdim ki, rəqiblər üçün mümkün olmadı. Bəli, rəqiblər üçün deməli olduqca yəni çətin idi. Aralarında çox böyük bir çəki məsafəsi vardı. Onun görə də bu rekordlar ardıcıl olaraq davam elədi və yenilən də getdi. Bu da əlbəttə ki, İslam oyunlarının tarixində qalacaq və növbəti İslam oyunlarında əlbəttə ki, hamı çalışacaq ki, bu rekordları təzələsin, amma biz ümid edərik ki, bu rekordlar yenidə Anastasiya İbrahimli tərəfindən Yenidən təzələnəcək, yenidən yenilənəcək. Elə Anastasiyanın da fikirlərini öyrənmək istərdik. Anastasiya, ещё раз поздравляем вас. Вы побили 5 рекордов. Хотели бы узнать и ваше впечатление об этих играх. Я вам хочу сказать одно, что подготовка была очень тяжёлая. Это самое главное для спортсмена подготовиться хорошо психологически и физически. Благодаря нашим тренерам, нашей федерации, мы подошли к этим соревнованиям достойно. И психологически нас поддерживали. Самое главное. Да, это очень самое главное.
и физически, конечно. Все бывало. И травмы, и все. Но, альхамдулиллах, мы выступили и заняли первое место. Mm-hmm. Конечно, это не самый лучший мой результат, который я здесь поднял, но этого было достаточно. Я не выходила третий подход. Mm-hmm. Тренировки я поднимала гораздо больше, но этого хватило для золота. Əziz tamaşaçılar, qeyd edək ki, Anastasiya vurğuladı ki, bəli, bu uğurun nəticəsi, əsas nəticəsi təbii ki, fiziki, psixoloji hazırlıqdır ki, o da ağır məşqlərdir ki, o da təbii ki, məşqçilərin sayəsində bax bunu əldə etmək olur. Təbii ki, yenə də özündən kifayət qədər razı deyil oyunlarda, yəni qeyd edir ki, mən məşqlərdə daha böyük belə deyək də çəkiləri, yəni əldə edirdim, rəqəmləri əldə edirdim, amma yenə də oyunlarda göstərdiyi nəticələr yetərli oldu ki, qalibiyyət əldə edə. Анастасия, мы еще раз хотели бы, чтобы вы напомнили зрителям, какой вес вы подняли? 100 рывок, 119 толчок. 100 рывок, 119 толчок. Бәлі, үрмәт тамашашылар, бір даға yadınıza salaq, doğrudan da çox böyük nəticədir və birdən qaldırmada 100 kilogram, amma artıq təkanla qaldırmada 112 kilogram və doğrudan da bu nəticələrin daha yaxşısını məşqdə etmişdi Anastasiya İbrahimli, bir qədər öncə də vurğuladı, ümid eləyək ki, elə baxa, bu yarışlarda qazanılan bu nəticələr növbəti daha mötəbər turnirlərdə də bizim bayrağımıza dalğalandırsın, buna ümid edirik və artıq söhbətimizi digər qonaqlarımızla davam etdirə bilərik. Bəli, digər qonaqlarımızla, digər qaliblərimizin də fikirləri bizim üçün çox maraqlıdır. Səbinə Əzimova da, o da İslam Həmrəli oyunlarının birinci medal sahibidir. Sizin də fikirlərinizi öyrənək, Səbinə, siz bax bu yarışlarda iştirak etdiniz və birinci medal sahibi oldunuz. Əvvəlcə bütün idmançılarımızı təbrik edirəm və uğurlar arzulayıram. Federasiyamızı da təbrik edirəm. Çox sağ olsun ki, bizə dayaq oldu, biz də medallara layiq olduq. Mən də elə bilmirdim, məşqlərdə daha yaxşı hazırlaşmışdım. Mən qızıl medal üçün gəlmişdim, amma gördüm, özümdən böyüklərlə çıxıram. Neçə yaşınız var Səbinə? 17. Səbinə alarda da yeni yetmələrdə yəni çıxış edir. Əlbəttə ki, böyüklər arasında birinci medal qazanılması əslində böyük bir uğurdur. Yəni, yaşına görə də çox böyük bir uğurdur. Siz neçə kilogramda mübarizə aparsınız və hansı çəkin öhdəsindən gəldiniz? 53 kiloda mən çıxıram, mən istədim 80 rivok edəyəm, 105-107 talçok edəyəm, o da alınmadı. Gücüm çox idi. Amma hər halda alınan nəticə birinci medala kifayət etdi. Ümid eləyək ki, növbəti yarışlarda istədiklərinizə yaxın keçirilər. İnşallah, yəni qızıla doğru adımlayacaqsınız. Mütləq. Biz Elnarənin də fikirlərini, təsiratlarını öyrənək. Elnarə də 4-cü İslam Həmrəli oyunlarının birinci medalçısıdır. Buyur Elnarə. Çox təşəkkür edirəm. Öncə ilə federasiyamıza, federasiyanın rəhbərinə təşəkkür edirəm və katibimizə Rizvan müəllimə, Tofiq müəllimə və ən əsas da mənə əziyyət çəkən məşqçilərimə təşəkkür edirəm. Natalya müəllimə, Tərənə müəllimə çox əziyyət çəkdilər mənim üzərimdə. Onlar üçün qarşılarında baş əyirəm hətta. Çox sağ olun, bu mənim ilk medalımdır sizə deyim beynəlxalq turnirdə və mən çox sevinirəm və o köpücükdən düşəndə də mən ağladım, o hissi də mən yaşadım. Yer gəlmişkən həmin görüntülər də təqdim olunur azından. O hissi də mən yaşadım. Yəni, iki qat bir həyəcan keçirmişsiniz, həyəcan yaşamışsınız. Çox sevinirəm ki, hədəfim qızıl medal olmağına baxmayaraq, üçüncü yerdə pis deyil mənim üçün, bu birinci yerdə mənim üçün. Elnarə, bütün idman növlərinin bir çətinliyi var, əlbəttə ki, bunu idmanla məşğul olan hər kəs bilir, amma ağırlıq qaldırmada, həqiqətən də həmin o ştanga yaxınlaşarkən, alətə yaxınlaşarkən insan beynində nəyəsə özünü motivasiya edir. Bax, siz nə haqda düşünürsünüz? Yəni, qarşınızda hansı bir görüntü yaranır və yaxud da beyninizə nə gətirir ki, həmin o çəkin öhdəsindən gələsiniz? Hər halda siz də razılaşarsınız ki, ən əsas psixoloji hazırlıqdır burada. Bəli, ən əsas da mən deyim, belə əllərim gözümün qabağına gəlir, məşqdə əziyyətim gözümün qabağına gəlir, travmalarım gözümün qabağına gəlir, anamın əziyyəti, məşqçilərimin əziyyəti gözümün qabağına gəlir. Ona baxmayaraq da güc toparlayıram və onu gedirəm, qaldırıram və əziyyətin bəhrəsini də gördüm. Şükür, əlhamdülillah. Və Nastyan da qeyd elədiyi kimi, məşqlərdə bundan daha çox öhdəsindən gəlmişdim, 110 kilogram, 85 kilogram. Birdən qaldım 85 kilogram, təkanla 110 kilogram və buna baxmayaq da
802 mənə bəs elədi. Birinci medal üçün. Həyatım dəyişdi. Amma hər halda yəqin ki, müəyyən məndə həyəcan da mani ola bilər. Yarışların həyəcanı həmin o əhval-ruhiyyə. Çünki Olimpiya oyunları səviyyəsində bir həyəcan olur. Həm də nəzərə alaq ki, idmançılarımız da gəncdir. Hələ ki, onların uğurları. İrəlidədir, Rizvan müəllim, bununla bağlı davam etdirək ki, doğrudan da gənc idmançıların belə bir mötəbər yarışlarda, bir qədər öncə siz qeyd etdiniz, Səbinə hətta yeniyetmə arasında yarışları qatladı, amma böyüklər arasında bürünç medal qazandı. Bax, bunu deməyə əsas verirmi ki, gələcəkdə məhz qadınlar arasında ağır atletika yarışlarında nəticələrimiz daha da yüksələcək? Mən bir söz deyim, hal-hazırda deməli federasiya öz deməli yaxın dövr üçün öz strategiyasını hazırlayıb və federasiyamızın prezidenti hörmətli Cahangir Əsgərova da minnətdarlıq bildiririk və biz ona da bütün bu artıq məlumatı vermişik və federasiyanın rəhbərliyinin deməli məsləhəti ilə biz çalışırıq və bundan sonra da çalışacağıq ki, hər bir çəki dərəcəsində bizim qızlarımız yaşından asılı olmayaraq əgər nəticə baxımından yaxındırlarsa, mübarizə aparmaq əzmindədirlərsə və hətta orada müəyyən bir əzmkarlıq göstərmək qabiliyyətinə malikdirlərsə, biz onları yarışlara bundan sonra mütəmadi çıxardacaq ki, yarış həm təcrübədir, həm də gələcək idman formasında idmansın saxlanması və daim də o mübarizə hissi, psixoloji hazırlıq məsələləri bu böyük bir təsir eləyir. Mən yəni ona misal gətirə bilərəm ki, bu yarışda biz Gülsün Əlzadə, Mərziyə Məhərrəmova, ondan sonra Mərziyə Məhərrəmova mən deyərdim ki, 48 kiloda keçən yarıda indi İslam ölkələrinin mən çempionatında da qızıl medala layiq görülmüşdü. Amma indi idman formasını tam yəni ala bilməməsi, yəni müəyyən bir səbəblər var ki, müəyyən bir xəstəlik keçirdi, müəyyən bir yəni çətinlik keçirdi. Amma bütün bunlara baxmayaraq bu idmansa və həmçinin orada Fidan Hüseynzadə, ondan sonra bizdən də Fidan Əbdürrəhmanova çıxacaq. Bütün bunlar cavan və demək olar ki, hələ ki qadınlar arasında yaşları, yəni çatmayan idmansılardır əksəriyyəti. Amma biz çalışırıq ki, bunlar tam kompleks şəkildə, yəni tam bu yarışlarda özlərini göstərsinlər ki, artıq onların gələcək deməli hazırlıq istiqamətini federasiya müəyyənləndirə bilsin. Və bir dartım rolunu oynayır ki, bu idmansılar nə qədər çox yarışda iştirak edirlərsə, həm qadınlar arasında bu idman növünün populyarlaşmasıdır, həm təbliğ olunması və arxadan da bizim artıq çox kiçik yaşlı yeniyetmə, kiçik yaşlı yeniyetmə deməli qızlarımız hazırlanır ki, onlar da gələcəkdə bizim bu idmançılarla bərabər çin-çinə bu 8 müəyyən olmuş 8 çəki dərəcəsində mübarizə aparır. Rizan bir qədər öncə maraqlı bir məsələyə toxundunuz ki, məhz müəyyən xəstəlikdən sonra, zədədən sonra formanı bərpa etmək heç də asan məsələ deyil. Xüsusilə də ağırlıq qaldırmaq yarışlarında bunun nə qədər çətin olduğunu yəqin ki, idmançılarımız da təsdiqləyirlər. Amma bir məsələ var ki, yəni federasiyada iş necə qurulmalıdır ki, yəni istər qidalanma baxımından, istər rejim baxımından idmançılar daim nəzarətdə olsunlar və formalarını bərpa etməkdə belə onlara bir təkan olsun. Bax elə bu haqda istərdi danışasınız. Deməli, mən deyim, ümumiyyətlə idmançının bilavasitə qidalanması, onun məşq prosesi, onun deməli gündəlik deməli həyat şəraitini deməli yaxşılaşdırması. Bunlar hamısı əlbəttə ki, biz Gənclər və İdman Nazirliyi, bir federasiya, yəni birgə bu işi aparırıq. Müəyyən normativlər var. Yəni qidalanmanın özü də müəyyən normativlərlə tənzimlənir. Ondan sonra vitaminləşmə məsələləri var. Öz bilirsiniz ki, bu ilə hazırda dopinglə əlaqədar çox ciddi mübarizələr var ki, çox diqqətli olmaq lazım. Biz yəni bundan tamam qasırıq və bunun əleyhinə və ciddi federasiyanın daxilində mübarizə aparırıq. Ona görə də bununla bərabər biz çalışırıq ki, gündəlik deməli rejimdir, yəni gündəlik idmansının qidalanması, yatması, məşqi, yəni bu o qədər ciddi olmalıdır və idmansıza o qədər bir məsuliyyət yəni olmalıdır ki, biz çalışırıq ki, onu tam aşılayaq. Uzun bir prosesdir. Əgər bunların hansındasa müəyyən bir problem yaranarsa, onun formaya düşməsi məsələsi də şübhə altına alınır. Həm də zədə ala bilər, digər məsələlər var, soğuk dəymələr var. Onun yerdə idmansı həm özün qorumalıdır, həm də federasiya tərəfindən, federasiyanın rəhbərliyi tərəfindən, Gənclər İdman Nazirliyinin müvafiq deməli normativləri tərəfindən deməli təsdiq olunmuş, yəni gündəlik davamiyyət rejim, yəni çox ciddi olmalıdır ki, idmansı da yetişsin. Düz ağırlı bir prosesdir. Çünki ağır atletikalə bir idman növüdür. Həm olimpiya idman növüdür, onu bilirsiniz. Həm də dünyada böyük rəqabət var və artıq bu idman növü demək olar ki, dünyanın 80, hətta deyərdim ki, 90% ölkələrində artıq populyarlaşıb. Onun yolu da bu rəqabətin çoxluğundan bildirilir və elmi tərəfdən də bir çalışıq yaxınlaşaq ki, idmançılarımız gələcəkdə yəni bütün bu normaları, bütün bu sistemləri yəni qəbul eləsinlər və biz onlara şərait yaradaq ki, onlar
yüksək nailiyyətlər göstərsin. Təbii ki, burada Rizvan müəllim, idmançılarımızın yəqin ki, razılaşarsınız. Yəni bu fiziki hazırlığı və bu gündəlik rejimə tələb olunan qaydalara əməl etməsi və eyni zamanda da onların psixoloji vəziyyəti, psixoloji hazırlığı da əsas şərtdir. Çünki qeyd etdiyimiz kimi, hətta məsələn, Elnarənin ilk, belə deyək də, olimpiya oyunudur, olimpiya yarışıdır. Yəni burada bu həyəcanı dəf etmək, yəni psixoloji vəziyyəti daha önəmlidir, yəni qalibiyyəti qazanmaqdan ötürü. Mən deyərdim ki, deməli, biz bu həddləri keçməkdən ötürü il ərzində deməli ki, hər ay yarışlar təşkil edir. Respublikamızda seçmə deməli mərhələ yarışları, yəni bunun hamısı artıq federasiya yəni keçirir. Gənclər və İdman Nazirliyindən birgə, yəni təsdiq olmuş təqvim planına əsasən bu yarışlar bizdə o qədər çoxdur ki, və biz yarışlarda həddindən artıq yəni çox iştirak edirik və uşaq idmançıların, kiçik yaşlı uşaqların nə qədər körpüzüyə deməli çıxması və yəni baş verərsə, o dərəcədə psixoloji deməli həddlər var. O həddləri yəni tez aşa bilir. Yəni tamaşası görür, ondan sonra səhnə görür, bəli, çıxır və özünü yığışdırmaq artıq get-gedə bir vərdişə bəli çevrilir. Bunlar hamısı psixoloji hazırlıqdır və ona da təsir edən şəraitdir. Şərait də çox şükür olsun ki, hal-hazırda federasiyamızın akademiyası fəaliyyət göstərir. Yəni böyük bir deməli bazadır şüveləndə. Ondan sonra bizim deməli federasiyanın liseyi artıq fəaliyyət göstərir. Artıq 3-cü ildir. Orada bizim deməli 10 13 14 yaşlı uşaqlarımız təhsil alırlar. Və o da federasiyanın hesabınadır. İdmançılar orada qidalanır, orada yaşayırlar. Onlar da biz mərhələ yaşlarından seçib gətiririk. Yəni bu proses demək olar ki başlayıb və bu proses də imkan verir ki və yarışların artıq yavaş-yavaş nəticəsini də görürük. Ona zəmin yaradır ki, onlar həm psixoloji hazırlıq keçsinlər, həm digər deməli hazırlıqlarını necə deyərlər, daha bir effektiv bir formada həyata çox keçsinlər. Təşəkkür edirik hər birinizə. Doğrudan da Rizvan müəllim, bugünkü söhbətə görə idmançılarımıza da əsasən qazandıqları nəticələrə görə Anastasiya, Səbinə, Elnarə hər birinizi bir daha təbrik edirik. Çox sağ olun. Bugün yarışa qoşulacaq ağırlıq qaldıranlarımıza uğurlar arzulayırıq. Ümid edirik ki, medalların davamı gələcək. Biz buna əminik. Doğrudan da çox yaxşı hazırlıq prosesi keçilib və biz yenə də ağır atletika yarışlarında ən yüksək nailiyyətlər gözləyirik. Bir daha hər birinizə minnətdarıq. Təşəkkür edirik.